Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Rəhim Rəhimlinin anası ilk dəfə danışıb. ARB televiziyasında yayımlanan Elgizlə izlə verilişinə danışan Rəhim Rəhimlinin anası onun ölümündən sonra ilk dəfə açıqlama verib. Rəhimin anası onun ölümündən öncə anidən əsəbləşdiyini bildirib. O add günlərini qeyd etməyi sevmirdi. 20 yaşa kimi keçirmişdi. Ondan sonra icazə vermirdi. Ölməmişdən 2 saat qabaq bayırda işləyirdi. Mənim yanımda idi danışırdı, deyirdi, gülürdü. Birdən nəsə oldu, onu sancı tutdu. Nəsə hissələnmişdi, amma mən bilmirəm o nə idi. Mən anlaya bilmədim ki, onu kim əsevləşdirirdi ki, onun halı anidən pisləşirdi. Rəhmə iki dərman verdilər, lakin özünə gələ bilmədi. Hər şey hamdan gizlədirdi, səhhəti ilə bağlı danışmaq sevmirdi. Hətta mənə belə demirdi. Opurununu əməliyyat etdirmişdi. Mənim xəbərim yox idi. Heç vaxt istəmirdi ki, ana əziyyət çəksin. Mən heç vaxt müsabib görmək istəməzdim, amma dərt məni bu həddə çatdırırdı. Mən onun üçün çox darıxıram deyə Rəhmin anası bildirib. Xatırladaq ki, Rəhəm Rəhimli 39-cu ay 2022-ci ildə kəskin ağciyər ürək çatışmazlığından vəfat edib. Allah rəhmət eləsin.